İsmailıda yeniyetmə oğlanlar arasında handbol idman növü üzrə ölkə birinciliyinin final mərhələsi keçirilib. İsmailı rayon Olimpiya kompleksində baş tutan yarışa 2002-2003-cü il təvəllüdlü yeniyetmə oğlanlar qatılıb. Finalda hər komandada 14 nəfər olmaqla Bakıdan 2, Biləsuvar və Tovuzdan 3 komanda yarışır. Yarışın keçirilməsində əsas məqsəd Azərbaycan milli handbol komandasına seçmə idmançıları qatmaqdan ibarətdir. Günün sonuna dək davam edəcək yarışın qalibləri gənclər və idman Nazirliyi tərəfindən diplom və medallarla təltif olunacaqlar. İsmail Olimpiya İdman Kompleksi bu idmançıların gəlib getməyinə bütün şəraitləri yaratdığı üçün tədbirlərimiz həmişə davam edir. 2019-cu ildə Azərbaycanda, Bakı şəhərində gənclərin Olimpiya Festivalı keçiriləcək ki, böyük ehtimal vardır ki, 2001-2003-cü il təvəllüdlü handbol üzrə bu təvəllüdlü oğlanlarla qızlar arasında yarış keçirəcək. Bir tərəfdən bu yarışa hazırlıqdır.